Salam dostum, sənə deyiləsi sözüm çoxdur, ürəyim çox doludur. Bilirsən, sənin haqda hamıyla danışıram, hamıyla bölüşürəm. Bircə sənin özünlə indiyə kimi söhbət etməyə cəsarət tapmırdım. Yeri gəlmişkən deyim ki, son zamanlar çox gözəlləşmişsən. Yeni libasın sənə çox yaraşır. Mənim babam da səni uzaqdan uzağa tapıb, səninlə tanış olmuşdu. O sənin keçmişin barədə mənə çox danışıb. Sən elə kişinin də cavanlıq dostu olmuşsan. O danışardı ki, nənəmi də sənin vasitəndən tapıb. Onlar ikisi də səni ilk tanıdığı gündən seviblər. Sonra mənim valideynlərim dünyaya gəlib. Mən də gözümü açandan səni görmüşəm və özümü tanıyandan səni sevirəm. Çünki bu sevgi irsidir. Sən mənim özünə məxsus koloritinlə, mədəniyyətinlə, gözəlliyinlə balaca dünyamsan. Bakım mənim. Bu şəhərdə gəzən çoxdur. Bu şəhərdə dolaşan, yaşayan çoxdur. Amma heç də hamı gəzdiyi, dolaşdığı şəhərinin, vətəninin daşı olmur. Əziz sirdaşlarım, mən bugün bu ölkənin, bu şəhərin, bu sənətin, vətənin daşı olan birisi haqqında danışmaq istərdim. Çox təəssüflər olsun ki, sağlığında bu həyətə gələ bilməmişdim. Həmin o xəbəri eşidəndə hamımız özümüzə borc bildik ki, gələk və böyük sənətkara öz son borcumuzu, hörmətimizi və ehtiramımızı bilirək. Bu boyda həyətdə ayaq qoymağa yeri yox idi. Hamı dayanmışdı, susqun, çaşqın, inanmaq istəmirdi bu xəbərə. Fuad Poladov dünyasını dəyişdi. Bu xəbər ildırım sürəti ilə Bakıya yayıldı və vətənin daşı olan bu insana, vətəndaşa, şəxsiyyətə, sonra isə böyük sənətkara hörmət və ehtiram əlaməti olaraq hamı öz son borcunu verməyə, onu son mənzilə yola salmağa bu həyətə gəldilər. Başı kəsik gözəl kötük, bu dağı sənə kim çəkdi? Baltanı sənə kim vurdu? Bıçağı sənə kim çəkdi? Küstüm mü taleyin acılığından? Zalimlar keçmədi qocalığından. Yıxıldım ucalığından. Başı kəsik gözəl kötük, Fuad Poladov haqqında danışmaq istəyirik. İstər-istəməz üzümdə bir təbəssüm oyanır. Erkən yaşlarından onun çəkildiyi tamaşalara və filmlərə baxmağı çox sevirdim və çalışırdım ki, onun dediyi bəzi sözləri yadımda saxlayım. Və ağlıma gəlmir ki, günlərin bir günü bax belə bir xatirə buraxılışı hazırlayacaq. Amma mənə elə gəlir ki, o şərti mənada dünyasını dəyişib. Həqiqi mənada hər zaman yanımızda olan, bizim üçün sənətə bir işıq saçan və hər zaman səviyyə etalanı olacaq Fuad Poladov haqqında bugün söhbət açacaq. Bugün onun bioqrafiyasını vərəqləyəcək, adı ilə bağlı olan yerləri sizə göstərəcək və onunla bağlı fikirlərimizlə sizinlə bölüşəcək. Rahat əyləşin. Sənət dünyasına və sənətkar həyatına bir baxışımız var. Sırağa gün axşam mən evinizin yanından keçirdim. Siz onda da bu musiqini çalırdınız. Dayanıb xeyli qulaq astım. Doğrudan mı? Lakin sizə qulaq astıqca
özümü elə bədbəxt hiss edirdim ki. Nə üçün? Bilmirəm. Bakının köhnə məhəllələrindən olan Yuxarı Təzəpir küçəsi. Bəlli bir sovet dövründə Mustafa Süpünün adını daşıyırdı. İndi o yenə də tarixi ədaləti bərpa edərək Nabat xanımın adını daşıyan bir küçədir. Ağarəhim Poladov müəllim idi. Onun xanımı da müəllimə idi. Və onlar 40-cı illərin əvvəllərində bura Mustafa Sübhi 105 ünvanındakı kiçik həyətə köçürlər. Fuad da burada dünyaya göz açmışdı. 2 yaşına qədər burada yaşadıqdan sonra onlara yeni ev verirlər. Ağarəhim Poladov da öz ailəsi ilə bərabər yeni mənzilə köçsə də qayda, qanun, azərbaycançılıq, ziyalılıq, ciddilik bu ailənin tərbiyəsində özünü qoruyub saxlamışdı. Yay tətilini səbirsizliklə gözləyirdi. Çünki bilirdi ki, yay tətili başlayan kimi atası onu doğma kəndlərinə aparacaq. Maraqlıdır, Fuad Poladovun danışığında mən heç vaxt ləhcə tuta bilməmişəm və hər dəfə düşünürdüm ki, görəsən o əslən Azərbaycanın hansı bölgəsindəndir? Sadəcə olaraq bir maraq üçün, amma ləhcə deyilən şey yox idi. Halbuki onun ana tərəfi İsmaillıdan idi və anasının Ata həyəti bax buradadır. Əfsuslar olsun ki, bu həyət indi uzun müddət yaşanılmadığından bir qədər yararsız vəziyyətə düşüb. Fuad hər yay tətilini doğma İsmaillıya gəlirdi. Burada onun nənəsi gözləyirdi. Nənəsini çox sevirdi. Və nənə də öz nəvələri içərisində Fuadı fərqləndirirdi. Ona xüsusi diqqət yetirirdi və onu ərköyün böyüdürdü. Fuad bura gələndən sonra bəzi hallarda heç ipə sapa da yatmazdı. Dəcəli idi, ötkəmliyi vardı. Amma çox ədalətli idi və ünsiyyətçil idi. Heyif ki, biz onun öz dilindən deyil, yalnız eşitdiklərimizi sizə nəql edirik. Onunla həmyaşıd olan insanlardan bir neçəsi ilə biz İsmaillıda görüşdük. Ən xoş sözləri dedilər. Biz onun uşaqlıq dövrünün ən xoş xatirələrini canlandırmağa çalışırıq. Çünki özü də öz müsahibələrində öz uşaqlıq dövrünü və İsmaillını ən xoş sözlərlə və ən xoş xatirələrlə yada salıb və uşaqlıq dövründən həvəslə danışıb. 50-ci illərin ortalarında Fuad məktəbə gəlir. 132 nömrəli orta məktəbə. İlk dövrlərdən müəllimlər də, ətrafdakı insanlar da bu uşağın çox istedadlı olmasının şahididirlər. Məktəbdə olan dərnəklərə böyük həvəs göstərir. Ən çox onu teatr, aktyorluq maraqlandırır və məktəb dərnəklərində o müəyyən tamaşalarda da iştirak edir. Fuad aktyor olmamalı idi atanın təbirincə. Belə desək, ata və oğul arasında müəyyən dərəcədə bir uçurum yaranır. Fuad İstintaq Davam Edir filminin çəkiliş meydançalarından çəkilmiş fotoları evə gətirir. Atası baxsın deyə. Ata buna qətiyyən reaksiya vermir. Hətta o şəkilləri cırıb atır. Necə olacaq? Amma film ekranlara çıxandan sonra aydın olur ki, bu ən maraqlı ekran əsərlərindən biridir və Ağarəhim Poladovun oğlu Fuad bu filmdə fenomenal bir obraz yaradıb. Atanın xoşuna gəlir və beləcə o qismən də olsa oğlunun aktyorluq qabiliyyətini təsdiq edir. Özünün bəlkə də susması ilə və deməli Fuadın qarşısında bir qapı açılır. Aktyorluq və teatra, eləcə də kinoya açılan möhtəşəm qapı. Gözəl oxuyur, eləmi? Sizdən ciddi soruşuram. Niyə bu sizi belə maraqlandırır? Necə maraqlandırmasın? O mənim yaxın dostumdur. Daha doğrusu mənim nişanlımdır. Qeyd etdiyim kimi, onun sinif yoldaşları
daha çox şəhərin mərkəzində böyüyən insanlar idi. İçəri şəhərdə, Sovetskidə, şəhərin mərkəzində böyüyən uşaqlar onun həm özünü aparmasına, həm dünya görüşünə çox böyük təsir göstərirlər. Və Fuad həm də bir ziyalı kimi formalaşmağa başlayır. Məktəbi bitirəndən sonra onun qarşısında böyük bir dünya açılacaq. Sənətə açılan dünya. Onunla aranızda bir şey olub? Sənə barış deyil. Bir-birinizi çoxdan tanıyırsınız. Neçə dəfə görmüşəm. Ax, kim sizi bir yerdə bura göndəribsə, axmaq adam. Bırax məni. Belə bilirsən, bilmirəm. Niyə onu əlimdə saxlamaq istəyirsən? Dediyin mənə çatmır. Çox gözəl çatmır. Sən dədənin qızısan. 50-ci, 60-cı illərdə səhniyə gələn hər bir kəs buradakı müəssisədən keçməli idi. Xalq teatrı. Xalq teatrının həmin o dövrlərdə rəhbəri Lütfi Məmmədbəyli idi və istedadlı gənclər dərnəyə gələrdilər. Və bu dərnəklərdə teatr, aktyorluq sənətinin sirlərinə öyrənərdilər. Və Fuad Poladov da istisna deyildi. O da bu xalq teatrına gəlir və gələcəyin böyük aktyorları ilə çiyin-çiyinə çalışır, sənətin sirlərini öyrənir. Zaman qəribə bir məhfumdur. Vaxt keçəcək, zaman ötəcək və günlərin bir günü rejissor Lütfi Məmmədbəyli bir zamanlar öz dərnəyində sənətin sirlərini öyrətdiyi Fuad Poladovu iki tamaşasına dəvət edəcək. Bu tamaşalardan biri Alovdur. Rəfiqa xanım, siz mənə nə sanırsınız? Tamamilə ciddi deyirəm. İndi məni yalnız bir şey maraqlandırır, xəstələrin müalicəsi. Başqa həvəslərim çoxdan sönüb. Bu mümkün deyil, Rəfiqa xanım. Mümkün deyil. Siz istəsəniz də, istəməsəniz də ən təbii bir insan arzusunu boğub öldürə bilməzsiniz. Kimisə sevməli, kiminləsə ailə həyatı qurmalısınız. Azərbaycan kinosunda bəlkə də ən çox minnətdar olmaq istədiyimiz kino rejissor Əli Səttar Atakişiyevdir. 1965-ci ildə o İstintaq Davam Edir bədii filminin çəkilişlərinə başladı. Bu film 66-cı ildə ekranlara çıxdı. Və bu filmdə Fuad Poladov aktyor kimi debüt etdi. Baxmayaraq ki, məktəbdə oxuyurdu. Bir qədər özündən müştəbeh bir obrazı yaratmalı idi. Asan deyildi məktəbli üçün belə bir obrazı yaratmaq, amma onun Əli Səttar Atakişiyevlə konfliktləri başlayır. Gənclik zəminində, o hələ çox gəncdir, o hələ gələcəkdə aktyor olmağı arzulayır, bu arzularla yaşayır və birdən-birə filmdə çəkilir. Əli Səttar Atakişiyev bu çılğın gəncin müəyyən hərəkətlərindən bezir və onu hətta filmdən xaric eləmək istəyir. Məsələyə Ədil İskəndərov qarışır. Allah ona rəhmət eləsin. Ədil müəllim böyük sənətkar idi, böyük bir insan idi. O, öz kurslarının gələcək tələbəsinə dəstək olur. Və Əli Səttar Atakişiyev yaxınlaşır, deyir ki, sən axı böyük rejissorsan, onunla bir pedagog kimi danış. O, hökmən gözəl aktyor olmalıdır. Heç nə başa düşmürəm. Bu nə deməkdir? Bu o deməkdir ki, bizim sizə bir neçə sualımız var. Əyləşin, gedə bilərsiniz. Bəlkə də sizin bu işlə heç bir əlaqəniz yoxdur. Ancaq əmin olmaq üçün bir neçə məsələni sizinlə aydınlaşdırmalıyıq. Bu çamadan hardandır? Mən bunu təsadüfən, yaxud klubun qapısı Xudayardan almışam. Nə vaxt almışsınız? Ayın 9-unda, axşamüstü. O gecə Xudayardan ayrıldıqdan sonra haradaydınız? Mən bu suala cavab vermək istəmirəm. Siz nə haqla mənə belə suallar verirsiniz? Nə ixtiyarla məni? Sizin Xudayarla görüşünüzdən 4 saat sonra onu öz evində öldürüblər. Öldürüblər? Çox uğurlu bir tapıntı idi. Diqqət yetirirsiniz bu filmdə Fuad Poladovun hərəkətlərinə, geyinməyi, o həmin o dövrün dəbi, o hərəkətlər hamısı bir stildən, bir zövqdən xəbər verir. O zamandan artıq Fuad Poladovun müəyyən dünya görüşü vardı, müəyyən xüsusiyyətləri vardı və Fuada gələcəkdə böyük aktyor olmağa köməkliyi göstərəcək bəlkə ikinci dərəcəli faktorlardı, amma hər halda bir xüsusiyyətlərdi. Thank you.
1967-72-ci illərdə Fuad Poladov İncisənət İnstitutunda təhsil alırdı. Amma İncisənət İnstitutuna gəlməyinin də çox maraqlı bir tarixçəsi var. Hələ məktəbdə oxuyarkən o İncisənət İnstitutunun məzunlarının qoyduğu və yaxud da tələbələrin qoyduğu tamaşalarda ikinci dərəcəli rollarda çıxış edirdi. Bu tələbələr onun dostları idi. Dəvət edirdilər və o da bu dəvətləri qəbul edib həvəslə oynayırdı. Və günlərin bir günündə İnstitutun rektoru onu bu kurs işlərində görür, çox bəyənir, maraqlanır. Deyirlər ki, sonuncu sinifdə oxuyur, 132 nömrəli məktəbin məzunu olacaq və Fuad Poladovdur onun əsl adı. O qədər bəyənilir ki, rektor bir gün onun özü ilə danışmağa qərar verir. Fuad Poladov Rahib Hüseynovla görüşür və onlar söhbət edirlər. Rahib müəllim görkəmli pedaqoq idi. Diagen kimi günün günorta çağı çırağla sənətkar axtarırdı və qarşısında dayanan bu çılğın gəncin böyük gələcəyini görürdü, duyurdu və hiss edirdi ki, irəlidə Azərbaycanın görkəmli sənətkarı böyüyür. Əgər fikrin ciddidirsə, sənədlərini İncisənətə ver, söyləyir. Belə də olur, Fuad öz sənədlərini İncisənət İnstitutuna verir. Amma imtahanlardan kəsilir. Bundan xəbər tutan Rahib Hüseynov rektor nə cürsə bu insanın gələcəkdə kənarda qalmaması üçün bir üsula əl atır. Xəbər göndərir, qoy gəlib təzədən imtahan versin, hazırlaşsın və daxil olsun. Elə belə də olur. Fuad Poladov günlərin bir günü 1967-ci ildə olur İncəsənət İnstitutunun tələbəsi. O zamanlar İncəsənət İnstitutu Malakan bağının düz qarşısında idi. Arxada gördüyünüz o boş yerdə bir qədim mülk var idi və həmin o mülkdə tələbələr təhsil alırdılar. Və həmin o illərdə, 67-72-ci illərdə Fuad bu instituta gəlir. Üz gözünü nahaq əyirsən. Mən səndən qorxmuram. Yaxşı qulaq as Əmin. Sən alçaq savaş. Fəllək fəlləm. Ədəb yox, mədəniyyət yox. Sənin kimi mədəni olmaqdansa, çöldə heyvan kimi ot otlamaq yaxşıdır. Ha? Ay qız, sənin dilin nə yaman açılıb? Böyük Alman filosofu Immanuel Kant'ın transcendental fəlsəfəsinə görə insanla heyvanın fərqi... Kant da başına dəysin onun fəlsəfəsidir. Vay, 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 avamlığa bax. Yaxşı gələrsən evi orada sürmək. Mən bir də sənin evinə getməyəcəyim. Səbə? Hələ soruşursan da ikinci dəfə təhqir olunmaq istəmirəm. Fuad Poladov günlərin bir günü məhv olmuş gündəliklər tamaşasında debüt edir. İlk gündən kollektivə isnişir və kollektiv də onu qəbul edir. Xarizması, xarici görkəmi, bacarığı, aktyorluq xüsusiyyətləri ona bu teatra doğma edir. Və aktyor öz həmkarları ilə çox gözəl münasibətlər yaradır, amma bu münasibətlər içərisində biri tam fərqlənir. Səməndər Rzaevlə dostluqları başlayır. İki istedad, iki gənc, fitri istedad birlikdə dostluq etməyə başlayırlar və bu dostluq həm də müəyyən dərəcədə həmkarlıq münasibətlərinə yol açır. Səməndər Rzaev dram teatrında öz qrim otağındakı yeri Fuad Poladovla bölüşür. Beləcə bir tandem yaranır. İkinci illərin əvvəlləri televiziyada Mahnı Dağlarda Qaldı tamaşasını göstərirlər. Mən balacıyam, bəlkə bu tamaşanın o dəyərini o dərəcədə anlamıram, amma səhnədə olan aktyorlardan biri mənim, hələ məktəbli olan, yaşı bir o qədər çox olmayan birisinin diqqətini cəlb edir. Bolşevik obrazı. Tərəf müqabili Gülgəzlə, Vəfa Fətullayeva ilə birgə səhnədə olan Fuad Poladov. Niyə mənim diqqətimi cəlb eləmişdi balaca bir uşağın? O bir epizod heç zaman yadımdan çıxmayacaq. Sən məyər azərbaycanlı deyilsən? Yox, mən çeçenəm, deyir və sonra papağını gözünün üstünə qaldırır. Bu hərəkət mənim çox xoşuma gəlmişdi. Və sonra o sözü nə cür deyirdisə? Çeçenəm. Bu söz mənim beynimə elə yatmış ki, mən elə bilirdim ki, o aktyor həqiqətən, o insan həqiqətən çeçendir. Bunu yalnız böyük sənətkarlar bacarar və sonradan, çox sonradan mən bilmişdim ki, o çeçen deyil, o azərbaycanlıdır. Fuad Poladovdur. Rolu, bax belə,
ifa ederler. Sen Azerbaycan'ı alırsın lan sen. Ben? Ben Azerbaycanlı da öğrenmiş. Ben Çeçen. Ne sen? Çeçen. Yani Müslüman diyorsan. Doğru diyorsan. Mesleğe. Çeçen. Onda atı çek. O ne demek? Bu demek ki ben tasarı getmirem bildiğin. Diş şu an varmaya doğru söylüyorum. Niye? Ona göre ki kafirsin. 70-ci illərin sonu, 80-ci illərin əvvəlləri dram teatrının binasına ayaq qoymağa yer yoxdur. Anşlaqdır. Tamaşa gedir. Təhminə və Zaur. Səhnədə əsas qəhrəmanları Fuad Poladov və Amalə xanım ifa edir. Baxmayaraq ki, aralarında müəyyən soyuqluq vardı, amma tamaşaçılar bundan bixəbərdilər və böyük maraqla izləyirlər. O dərəcədə gözəl bir tamaşa idi ki, 100 tamaşanın 100-ü də böyük anşlaqla keçirdi. Bir dənə də olsun bilet tapmaq mümkün deyildi. Kassanın qabağında insanlar növbəyə düzülürdülər. Amma fəqət hamıya qismət olmurdu bu tamaşaya dram teatrosundan baxmaq. Əfsuslar olsun ki, çoxları ona heç səhnədə də baxa bilməmişdilər. Amma nə yaxşı ki, televiziyamız var. Və nə yaxşı ki, Azərbaycan televiziyası Təhminə və Zaur tamaşasını lentə almışdı. Bizim də sirdaş olaraq bu tamaşadan müəyyən epizodları sizə göstərmək imkanımız var. Baxın, qəhrəmanlar nə cür ifa edir. Bağ mövsümü qutarır soyuqlar üçün. Bayağı danışma, sənə yaraşmır. Zaur. He. Yadındadır ilk dəfə bizim bu bağa gəldiyimiz. Əlbəttə. Nə vaxtıdır bu? Nə vaxtıdır? Bu dəqiqə deyim sənə. Düz 3 ay. 3 ay. 3 ay bundan. Elə bir ki, dünənədir. Bura bir məbəddir və xoş o adamın halına ki, bu səhniyə qalxa bilir. Xoş o adamın, o sənətkarın halına ki, burada ifa edir və onu tamaşaçılar ayaq üstə alqışlayırlar. Uzun müddət səhnədən buraxmırlar. Fuad Poladov həmin o xoşbəxtlərdəndir. Həmin o xoşbəxt sənətkarlardandır ki, o neçə dəfə bu səhniyə qalxıbsa, hər dəfə böyük alqışlar qazanıb. Və o xoşbəxt sənətkarlardandır ki, insanlar məhz Fuad Poladova görə Azərbaycan Dövlət Dram Teatrının tamaşalarına gəlirdilər. Və günlərin bir günü 1989-cu ildə Fuad Poladov müəyyən səbəblərdən teatrı tərk edir. 89-cu ildə o gedir. Amma müəyyən dövr keçdikdən sonra teatra Azərpaşan Neymətov gəlir və o öz köhnə dostunu yenidən teatra dəvət edir. Fuad yenə də səhnəyə qayıdır. Bu dəfə Hamlet roluna. Deyilənlərə görə Hamleti çoxları ifa edib. Onların hər biri Hamletə öz nəfəslərini verir və bu nəfəslərdən biri də Fuad Poladovun nəfəsidir. Bir gözünüz önündə canlandırın onun şəxsiyyətini, onun xarici görkəmini, onun bir aktyor qabiliyyətini, bacarığını və səhnədə gördüklərinizi. Dəhşət idi bu, bu dəhşət idi. Hamlet Fuad Poladovun ifasında möhtəşəm idi. Azərbaycan teatrında Hamlet rolunu Fuad Poladov çox məharətli ifa etdi. Yenə deyirəm, mən səni təbrik edirəm. Və güman edirəm ki, gələcəkdə də bu klassik əsərlərdə belə rolların ifa etməsinə davam edəcəksən. Bu çox faydalıdır. Bizim cəmiyyət üçün faydalıdır. Çünki adi rolları ifa etmək hər bir rolu ifa etmək
çetinliği var. Ama belə rolu ifa etmək təbiidir ki, aktördən çox böyük istedad, böyük məharət, böyük bilik tələb edir. Çox sağ olun. Sağ olun. Sizdən çox məmnunam. Sağ olun. Çox sağ olun. Sizə yeni uğurlar olsun. Və son tamaşa. Monsieur İbrahim və Quran çiçəyi. Fuad yenə səhnədədir. Onun baxışlarına diqqət yetirin, sanki bu səhnə ilə, sanki bu zal ilə, bu tamaşaçılarla vidalaşır. Baxışlar dəhşətlidir. Və bu, əfsuslar olsun ki, onun sonuncu tamaşasıdır. O bu səhnədən gedəcək və bir daha bu səhnəyə qayıtmayacaq. O ümumiyyətlə artıq heç bir səhnədə olmayacaq. Qaldığı yer, əbədi yer insanların, sənət sevərlərin ürəyi olacaq. Kimlər keçdi bu dünyadan, bu dünyadan. Gəlib keçənlər çox olur. O pəncərədən baxanlar çox olur, amma o pəncərədə siması yadda qalanlar çox az olur. Fuad Poladov. Biz bu yerdə bizə sirdaş olan və hər zaman çəkilişlərimizə şərait yaradan Akademik Milli Dram Teatrının direktoru və bədii rəhbəri Azərpaşa Neymətova da minnətdarlıq bildirmək istərdik. Sənətə və həm də bizim işimizə qiymət verərək hər zaman sirdaşımız olduğuna görə. Və 1989-cu ildə o yaradıcılıq zəminində dram teatrı tərk edir. Elə həmin ildə onu Rus dram teatrına dəvət edirlər. Fuad Poladov bu dəvəti məmnuniyyətlə qəbul edir. Və 1989-cu ildən ömrünün son günlərinə qədər, səhnəyə çıxdığı son günlərə qədər Səməd Vurğun adına Rus Dram teatrının səhnəsində tarixi obrazları böyük məharətlə yaradır. İnsanlar yenə axın-axın onun tamaşalarına gəlirlər. Fuad Poladov dünyanın məşhur fatihlərinin, o cümlədən Napoleon Bonapartın rolunu böyük məharətlə ifa edir. Dil fərqi yoxdur. Sənətkar üçün müəyyən fərqlər, müəyyən hədlər olmamalıdır. Sənətkar ya sənətkardır, ya da adi aktyordur. Sənətkar onun üçün yaradılmış bütün şəraitdən maksimal dərəcədə istifadə etməyi bacarmalıdır və Fuad da həmin o sənətkarlardan idi. Onun üçün dil fərqi yox idi. Onun üçün obraz fərqi yox idi. O ya oynayırdı, ya da yox. O ya bu rolu qəbul edirdi və daxilindən ötürürdü, ya da bunu etmirdi. Yeri gəlmişkən, Rus Dram Teatrının həndəvərlərində, ən çox Tarqovu küçəsində onu tez-tez görərdim. Mən heç vaxt birbaşa ona yaxınlaşmazdım. Əgər baxışlarımız qarşılaşardısa, onun üzündə təbəssüm oyanardısa, mən hökmən ona yaxınlaşırdım. Çünki belə insanlar hər zaman düşüncəli olurlar. O hətta
küçədə yol gedəndə belə hansısa epizodu yəqin ki beynində məşq edirdi. Hansı məqamda hansı sözü nə cür işlədəcəyini düşünürdü. Böyük sənətkarlar həyatlarının müxtəlif anlarında hər zaman öz obrazları haqqında düşünürlər. Və Fuad Poladov da belələrindən idi. Bu qara fikirlərin hamısını tulla bir qırağa. Sən o qədər yaşayacaqsan ki... Sən ömrüm boyu mənim yerimdə olmaq istəmsən. Elə deyil. Zamanı yetişdi. Axı, sən niyə belə danışırsan? İndi nə oğlum var? Nə demə? Çox heyfsilənirik. Ona görə ki, Azərbaycan rejissorları bu dərəcədə istedadlı, bu dərəcədə xarizmatik bir sənətkarımızı məncə kinoya az çəkiblər. Amma nə yaxşı ki, əziz dostumuz, hər zaman ondan öyrəndiyimiz, ilk növbədə insaniyyətliyi öyrəndiyimiz Oktay Mirqasımov onu Ofsunçu filminə çəkdi. Fuad Poladovun aktyorluq qabiliyyətini burada xüsusi olaraq qeyd eləmək istəyirəm. Yadınıza gəlir, onun epilepsiyası var, o xəstədir və müəyyən məqamlarda bədənində qıc olmalar baş verir və o qıc olmaları sağlam bir adam. Yəqin ki, Fuad müəllim bu cür xəstələrin həmin o xüsusiyyətlərini kənardan seyr edib və onları yalnız seyr edib götürmək qabiliyyətdir bu. Böyük bir sənətkara məxsus olan qabiliyyətdir və onları götürür və necə filmdə yaradıb. Mənfi obrazı bu dərəcədə dolğun yaratmaq. Ümumiyyətlə, Azərbaycan səhnəsində, Azərbaycan kinosunda hər aktyora nəsib olan bir şey deyildi. Mən burada ölürəm. Sən sözsüz birliyimdə eşələnirsən. Nə kötü kim dayanmasan. Görmürsən nə haldayam. Dırmdan da küçük. Mən nifrət elədiyim adama kömək eləyə bilmirəm. İdiot! Sən ağaca bağlatdırıb, on nəfərə səni... Bu cür istedad sahibi 60-cı illərin sonu Azərbaycan kinosunun qızıl erası, 70-ci illərin müəyyən dövrləri, 80-ci illər. Bu illərdə çox az filmlərə çəkilib. Nəhayət, 2000-ci illər gəlib çatır, yeni gənc nəfəslər gəlir Azərbaycan film kinostudiyasına və gənc rejissorlar öz ssenarilərində, maraqlı ssenarilərdə, kifayət qədər maraqlı əsərlərdə Fuad Poladovu görmək istəyirlər və onu dəvət edirlər. Hamı sizin ordunuz! Hamı texnikanız! Hansı texnika? Nə texnika? Anəm deyib bir-birinə! Kər yanır, cəmaat qırılır, indi mən nə eləməliyəm? Bu cəmaata nə deməliyəm? Qaçın, canınızı qurtarın və salam! Sizin cəmaat onsuz da qaçır, kəndinizi qoruya bilmirsiniz, günahı başqalarında axtarırsınız. Siz hələ bizi yaxşı tanımırsınız. Bu şəhər də, bu cəmaat da kişi kimi öləcək. Sizsə bu dünyaya nakişi gəlmişsiniz, nakişi öləcəksiniz. Və bu dəvətlərdən biri də aktrisa filminə təsadüf edir. Bu filmdə Fuad Poladov özünün xarakterinə uyğun olan dərəcədə ifa edir. Və bu filmdə Azərbaycan kinosunda öz layiqli yerini tutan filmlərdən hesab olunur. Mən uşaqlıqdan çərçivə içərisində yaşamışam. Əvvəl atamın yumruğu sıxıb məni. Sonra ailə. Sonra cəmiyyətdəki mövqe. Mən həyatımı cəza müddəti kimi yaşamaq istəmirəm. Və bu filmdə diqqət yetirməyimiz mütləq olan bir epizod var. Fuad Poladovun tango oynaması. Kino
tənqidçiləri və eləcə də kinodan yazan insanlar bu rəqsi, bu tangonu Qadın Ətri Bədii filmində Al Pacino'nun etdiyi rəqslə müqayisə edirlər. Fuad Poladov öz istedadına görə, məşhurluğuna görə, öz xarakterinə görə heç bir Hollywood ulduzundan heç vaxt geri qalmayıb. Bəlkə onların çoxundan daha istedadlı idi. Vaxt gələcək, onun haqqında verilişlər çəkiləcək, onun haqqında yazılar yazılacaq. O bəlkə hansısa bir elmi işin əsas məğzi olacaq. Çünki o hökmən araşdırılmalıdır. Onun haqqında hökmən danışmalıdırlar. Və bu insanı çox adi hisslərinə qədər, xırdalıqlarına qədər təhlil etməlidirlər. Tut məni. Sənət aləmində dostları var idi Fuad Poladovun və ən yaxın dostlarından biri də Ceyhun Mirzəyev idi. Ceyhun Mirzəyevlə onlar çəkiliş meydanında artıq bir dəfə gənc yaşlarında rastlaşmışdılar. İstintaq davam edir, bədii filmindən gedir. Baxmayaraq ki, onların bir-biri ilə o filmdə əlaqəsi yox idi. Amma illər keçəcək və bu dostluq həm də yaradıcılıq əməkdaşlığı ilə əvəz olunacaq və 1986-cı ildə Ceyhun Mirzəyev İşarəni Dənizdən Gözləyin adlı bədii film çəkəcək. Baş rola o zamanın kontekstindən irəli gələrək inqilabçı obrazına, Çingiz İldırım roluna o öz yaxın dostu Fuad Poladovu çəkəcək və etiraf etmək lazımdır ki, Fuad Poladov da bu obrazın öhdəsindən gələcək. Amma zaman keçir və məlum olur ki, Çingiz İldırım əslində qəhrəman deyil, milli satqındır. Cümhuriyyətimizi bolşeviklərə satan bir insandır. Tarix bizə Çingiz İldırımın kimliyini dəfələrlə sübut etsə də, tarixi personaj kimi ona nifrət bəsləsək də, kinodakı İşarəni Dənizdən Gözləyin bədii filmindəki Çingiz İldırıma bu nifrəti bəsləyə bilmirik. Etiraf edirsiniz, çünki bu obrazı Fuad Poladov yaradıb. Cənab Başnazir, dövlət çevrilişi hazırlanır. Sən zarafat edirsən? Yox, bu dəqiqə dövlətin taliyi sizin əlinizdədir. Mən neynəməliyəm? İngiliz gəmisində axtarış aparmaq üçün mənə sizin icazəniz lazımdır. Sənə dedim ki, bu mümkün deyil. Qorx ki, axırda bunun bir xatası çıxsın. Kim deyir ki, mən orada axtarış aparacağım? Mənim o gəmiyə heç ayağım da dəyməyəcək. Mənə sizin bircə kəlmə sözünüz lazımdır. İcazə verirəm. Vəssalam. Ələkbər Muradov güllələnmə təxirə salınır filmin 90-cı illərin əvvəllərində çəkmişdi. Bu film adlı sanlı bir şəxs haqqında, Əmircan və ümumiyyətlə ətraf kəndlərdə çox böyük hörmətə malik olan Xan haqqında idi. Baş rola Xan obrazına Fuad Poladov dəvət almışdı. Əslən Xilə kəndindən olan Xan ləqəbli qanuni oğru haqqında filmdə baş rolda çəkilmək çox çətin bir məsələ idi. Ətrafda baş verən nə olursa hamısı ondan icazə alınmalı idi və Xan da öz mövqeyinə uyğun olaraq ətrafdakı o asayişə və qayda qanuna, sakitliyə, əminəmanlığa, dincliyə şərait yaradırdı. Fuad Poladovun Azərbaycan kinosunda yaratdığı ən uğurlu rollardan biri şübhəsiz Ələkbər Muradovun lentə aldığı güllələnmə təxirə salınır bədii filmindəki Xan obrazıdır. Amma deyəsən öz ləqəbim yadından çıxıb. Ha? Ha? Hətti baba? Sənin ləqəbin olanda mən balaca uşaq idim. Mənə uğurluğu sən öyrətmədin, hı? Yadından çıxıb? Balaca uşaq idim. Uğurluq eləyib aradan çıxdın. Sənin odula mən yandım. Amma mən onda səni satmadım. Слушай,
Ne nerede? Ne nerede? O vakti uşağıdık. Bəs mənim günahım neydi? O yaşta 8 yıl zakatalada yattım. Ama sen burada okudun. Pagon sahibi oldun. Oldun tertemiz. Etiraf edeyim ki, bax bu rakursdan mən Azərbaycan televiziyasını heç zaman görməmişəm. Yəqin ki siz də görməmişsiniz. Azərbaycan televiziyası bizə doğma olan televiziya. Hər bir şey, bütün Azərbaycan televiziyonçuluğu məhz burdan başlayıb. Və 70-ci illərdə, 70-80-ci illərdə Azərbaycan televiziyasında bir-birindən maraqlı televiziya tamaşaları nümayiş etdirilirdi. Və bu televiziya tamaşalarına ölkənin ən məşhur sənətkarları dəvət alırdılar. İnsafən söyləmək lazımdır ki, çox gənc yaşlarından Fuad Poladov da Azərbaycan televiziyasına gəlmiş və getmişdi. Amma 70-ci və 80-ci illərdə yaradılan bir sıra tamaşalarda unudulmaz obrazlarla yadımızda qalıb. Ən birincisi Atayevlər ailəsi tamaşasında. Liliçka, niyə mənə elə nəzərlərlə baxırsan, Liliçka sözü dillərimizin əzbəri olmuşdu. Və bir də Fuad Poladovun söylədiyi bu ki lap idiotdur kəlməsi yaman dilimizə düşmüşdü. Dəyərli bir tamaşadır. Liliçka, niyə mənə elə qanlı yollu baxırsan, Lilə? Hələ bir soruşursan da. Axı, nə olur? Özün bilirsən. Sənin canın üçün heç bir şey bilmir. Bizim ən yaxın sirdaşımız, ustad hesab etdiyimiz Ramiz Həsənoğlu. Ramiz müəllim televiziyada bir-birindən bənzərsiz, bir-birindən fərqlənən, məzmunca, mövzuca çox fərqli olan maraqlı tamaşalara quruluş vermişdi və onun Fatihlərin divanı tamaşasını bu yerdə hökmən xatırlamalıyıq. Baş rola, Əmir Teymur obrazına dəvət alan Fuad Poladovdur. Fuad müəllim sonra öz xatirələrində yazırdı ki, məndən əvvəl bu obrazı böyük sənətkarlarımız oynamışdılar. Yusif Vəliyev Azərbaycan kinosunda və Hamlet Xanızadə tamaşada. Mən görəsən yarada biləcəkdimmi? Təvəzzökar bir insan idi. O, öz gücünə arxayın olan idi. Amma təvəzzökarlığı heç zaman yaddan çıxartmırdı. Möhtəşəm bir obraz idi. Şahanə bir obraz yaratmışdı Əmir Teymur rolunda Fuad Poladov. Özünüz şahidlik edin. Mən öz vaxtımdan deyim. Mənim zamanımda fars dilinə meyil edənlərin çoxu kefdən bu fikrə düşmüşdürər. Yaxşı yaşadıqlarından artıq onlara at belində, döyüş meydanlarında işlətdikləri türk dili yox. Kef məclislərində, sarayın dəbdəbəli otaqlarında işlətmək üçün bəzəkli boyalı kef dili lazım idi. Bunu istəyirdilər. İsteyenleri de Semerkand meydanında dar ağacından astım. Eldar Quliyev Azərbaycan jurnalistlərinin fəaliyyətindən bəhs edən bir film çəkib. Ən vacib müsahibə. Çox sevdiyim filmlərdən də bu film. Və bu filmdə balaca, kiçici bir epizod var. Yadınıza gəlir. Mən Abdullah Kerimov üçün bacısı oğluyam. Bir qədər başqalarına yuxarıdan aşağı baxmaq, nə var, nə var, mən filan kəsin qohumuyam deyə obrazı, həmin o balaca mənfi obrazı Fuad Poladova tapşırmışdılar. Və o da bu obrazın öhdəsindən necə bacarıqla gəlmişdi. Orada çox söz danışmır, daha çox baxışları var və o baxışlar hər bir şeyi dildən savayı danışmağı bacarır, çatdırır hər bir şeyi. Hə, gəlin tanışalaq. Bağışlayın, siz kim oldunuz? Mən Abdullah Kerimoviçin bacısı oğluyam. Maraqlı sənətdir. Dayım mənə dedi ki, mən sizin üçün bir neçə material hazırlamalıyam. İntervyu, ya da ki, oçirk. Sonra məni müxbir götürəcəklər. Bizə cavan kadrlar lazımdır. Bax, bugün sizin üçün əla bir iş var.
Götürün magnitofonu. Başını çıxır ondan. Laf yaxşı. Gedin tədqiqat institutuna səhifə yarım uzaq başı iki səhifəlik intervyu alın. Vaqif Səmədoğlunun o şeirini nə cür dediyini yadıma salanda bu mənə çox pis təsir bağışlayır. Bilmirəm, o məqamda özünün də həmin o sonluğunu nəzərə almışdı yaxud yox. Amma dünyanın altını da və üstünü də bilən insan idi və o bilirdi ki, bu dünyaya bir gün gələn, bir gün hökmən gedəcək, amma belə yox. Sevgilim, mən öləndə bir küncdə xısın-xısın ağlayacaqsan sən. Kimin xarabasında bir damla yaşa dönüb düşəcəyəm gözündən. Ağla heyranım, ağla. Ağla qurbanım, ağla. Evdə qonaqlar olsa çıxıb eşiydə ağla. Gözlə hamı gedəndə yorğan döşəydə ağla. Sevgilim, mən öləndə, xəbər sənə gələndə, düşmən gözü güləndə, ağla. Qurbanım, ağla. Ağla. Mən ölüm, ağla. Tarixə diqqət yetirirsiniz. Öz 70 yaşına çatmayan Fuad Poladov 70 il yaşadı. Bu sənətə aidiyyatı olan, olmayan, bu sənətdə tamaşalara baxan, baxmayan hamısı bir ağızdan onun böyük şəxsiyyət olduğunu vurğuladılar. Və bu cür gedişi insanlara bir örnək oldu. Bu dünyaya kişi kimi gəlib, kişi kimi getmək örnəyi. Çalışın, rahat olun. Sənət sizsiz solğun görünəcək. Amma adınız sənət sevərləri hər zaman isidəcək. Əbədiyyətdə görüşmək ümidi ilə. Günəş! Daha parlama! Qürub et! Mənim yolum bitti. Sənətkar talih, coşkun bir dəniz, körləkdir, əzizdir xatirələri. Xatirələri tarix qocalsa da unutmayın siz axtarın onları.